Azərbaycanın Serbiya, Monteneqro, Bosniya və Hersegovinadakı səbəb fövqəladə və sülahiyyətli səfiri Eldar Həsənovun 3 övladı Anar Həsənov, Emiliya Qurbanova və Səbinə Hüseynovanın geri qaytarılan əmlaklarının siyasəti məlum olub. Ali məhkəmənin hakimi İlkin Rəcəbovun sədrliyi ilə keçirilən prosesdə elan olunub ki, Emiliya Qurbanova tərəfindən verilmiş kassasiya şikayəti qismən təmin edilib. Belə ki, Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü və Bakı Apellyasiya Məhkəməsinin qərarı dəyişdirilib. Ali məhkəmə tərəfindən geri qaytarılan əmlaklar isə bunlardır. Abşeron rayonunun Novxanı kəndində yerləşən kənd təsərrüfatı təyinatlı 5 hektar torpaq sahəsi. Abşeron rayonunda yerləşən 106 kvadrat metr sahəsi olan 5 nömrəli mənzil. Bakı şəhəri, Sabunçu rayonu, Nardaran qəsəbəsi 1242B ünvanında yerləşən 0,12 hektar torpaq sahəsi. Bakı şəhəri, Nərmanov rayonu, 887-ci məhəllə, Fətəli Xan Xoyski küçəsində yerləşən 17.7 kvadrat metr qeyri-yaşayış sahəsi olan 48 nömrəli və həmin ünvanda yerləşən 35.4 kvadrat metr qeyri-yaşayış sahəsi olan 13 və 14 nömrəli mağazalar. Bakı şəhəri, Xətay rayonu, Dairəvi 7 küçəsi ünvanında yerləşən 347 kvadrat metr sahəsi olan 40 nömrəli fərdi yaşayış evi. Qərarda qeyd olunub ki, həmin əmlakların xüsusi müsadirə edilməsi və mülki iddianın ödənilməsinə yönləndirilməsinə dair müddialar Bakı Ağır Cinayətlər Məhkəməsinin və Bakı Apellyasiya Məhkəməsinin qərarından xarici olunsun. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü və Bakı Apellyasiya Məhkəməsinin qərarı kassasiya şikayətinə münasibətdə qalan hissələrdə dəyişdirilmədən saxlanılır. Xatırladaq ki, Eldar Həsənov Dövlət Təhlükəsizlik Xidməti tərəfindən keçirilən xüsusi əməliyyatla həbs olunub. Sabik səfir Cinayət Məcəlləsinin 179.3.2, 193.3.1.3.2, 308.2, 308.1.1 və 313-cü maddələrlə ittiham olunub. Əldar Həsənov Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 10 il müddətini azadlıqdan məhrum edilib. Hökmə əsasən təqsirləndirilən şəxsin üzərinə həbs qoyulmuş əmlaklar da müsadirə olunub. Daha sonra o apellyasiya şikayəti verib. Bakı Apellyasiya Məhkəməsi Həsənovun şikayətini təmin etməyib.